Biz Stanza della Segnatura'nın çox izdihamlı, lakin çox da böyük olmayan salonundayıq. Bu otaq təkcə insanlarla deyil, həm də təsvirlərlə doludur. Rafaelin freskalarına baxırıq. Onlar Yüksək intibah dövründə, bir neçə binə yaxınlıqda olan Sistina Kapellasında Michelangelo'nun freskləri ilə eyni vaxtda hazırlanmışdır. Bu salon əvvəlcə Papa'nın mənzillərinin bir hissəsi olan kitabxana idi. Kitablarla örtülmüş divarları olan və içində heç kim olmayan salonu təsəvvür etsəniz, onun 16-cı əsrdə necə göründüyünü təxmin edə bilərsiniz. Rafael divarlarda humanitar elmlərin 4 qolunu şəkillər vasitəsilə göstərmişdir. O dövrdə fəlsəfə indi bizim elm adlandırdığımız sahələri də özündə ehtiva edirdi. Qarşı divarda ilahiyat, Allah və ilahiyyə məsələlərlə bağlı şəkil var. Digər iki divarda isə poeziya və hüquqla bağlı təsvirlər yer alır. Beləliklə, humanitar elmlərin bu dörd sahəsi tavanda gördüyümüz allegorik fiqurlarla simvollaşdırılıb. Yaxınlıqda Michelangelo'nun olduğu aydındır, çünki görünür Raphael Sistin Kapellasının tavanındakı fiqurlara istinad edib, xüsusən də rahib və rahibələrə. Bunların hamısı yüksək intibah dövründə Papa 2. Yulinin sayəsində baş vermiş mükəmməl mənzərədir. İlahiyyətin humanitar elmlər ilə bərabər təqdim olunmasına diqqətinizi çəkmək istəyirəm. Bu kilsə tarixində qeyri-adi liberal məqamdır. Bu, humanistik klassik təlimlərin kilsə təlimləri ilə birləşdiyi bir döənəmdir. Fəlsəfəni təmsil edən Afina məktəbinin freskasının mərkəzində antik dövrün iki böyük filosofu yer alıb. Bunlar Platon və Aristoteldir. Onların ətrafında isə digər böyük müttəfiqlər, filosoflar və riyaziyətçilər var. Faktiki olaraq bir çox məşhur önəmli fiqurlar buradadır, lakin ortadakı ikisi ilə başlayaq. Platondan birinci danışaq. Çünki o Aristoteldən yaşca böyükdür. Platon əslində Aristotelin müəllimi idi və əlində öz kitablarından biri olan Timaius var. Aristotel də əlində öz kitabı Etikanı tutub. Bu kitabların hər ikisi bu iki insanın ziddiyyətli fəlsəfələrini təmsil edir. Platon mənəvi nəzəri, görünməyən şeylərə maraqlanması ilə tanınırdı. Əslində biz onun yuxarıya işarə etdiyini görürük. Bu görünən dünyanın son həqiqət olmadığı fikridir. Burada riyaziyyata, saf düşüncəyə əsaslanan bir aləmin olması fikri bu gün gördüyümüz dünyadan daha real görünür. Tələbəsi Aristotel isə diqqətini müşahidə olunanə, faktiki və fiziki olana yönəldirdi. Onun ovucu aşağı doğrudur və o sanki, yox, yox, burada olanlara diqqət edək deyir. Yəni dünyada görə bildiyimiz şeylərə. Əslində fiqurların hər birinin geyindiyi rənglərə baxsanız, bir bölgəyə isnad etdiklərini görəcəksiniz. Platon qırmızı və bənövşəyi rəngdə geyinib, bənövşəyi göyə Yenə yəni havaya, qırmızı atəşə aiddir. Heç birinin çəkisi yoxdur. Aristotel isə yeri və suyu simvolizə edən qəhvəyi və mavi rəngləri geyinir. Hansıların ki çəkisi var. Platon və Aristotelin hər iki tərəfindəki filosoflar bu bölgəyə davam edirlər. Platonun tərəfində olanlar, filosoflar ideal olan nədir sualı ilə maraqlanırlar. Məsələn, aşağı solda biz riyaziyyatda, musiqidə harmoniya qanunlarını kəşf edən böyük qədim riyaziyyatçı Pifaqoru görürük. Bu bizim gördüyümüz reallıq aşan bir reallıq ideyasıdır. Bunu həndəsə ilə əlaqələndirdiyimiz və sağ at günçdə təsvir edilən Evklidlə müqayisədək. Burada o bəzi həvəslı tələbələr üçün həndəsi diaqram çəkmiş kimi təsvir edilib, amma onu ölçü maraqlandırır. Yəni praktiki ideya belədir. Evklid Rafaelin dostu Bramante üzərində modelləşdirilmişdir. O Papa 2-ci Yulinin müqəddəs Piotr üçün yeni bir model düzəltməyə xahiş etdiyi böyük memardır. Məncə onun Evklid olaraq yenidən yaşama qaytarılması uğurlanıb. Çünki Bramantinin müqəddəs Pius üçün dizayını mükəmməl dairələr və kvadratlar həndəsəsinə əsaslanırdı. Eyni zamanda Rafaelin Afina məktəbi üçün tikdiyi memarlıqda görünür. Burada Bramanti tərzi həm də qədim Roma memarlığını görürük. Kvadrat naxışlı memarlıq elementi və sütunlar da var. Bu ehtiva etdiyi fiqurları zənginləşdirən bir məkanıdır. Klasik heykəltəraşlıq nümunələrini isə nişanlarda görə bilərik. Solda Platonun yanında günəş, musiqi, poeziya tanrısı Apollon var və o daha çox platonik düşüncəyə uyğun gəlir. Sağda isə daha praktik işlərdə iştirak etdiyi ehtimal edilən müharibə və müdriklik tanrısı Afinanı görürük. Məni ilə gəlir ki, bura biləyin hakimiyyət tərəfindən məcburən qəbul etdirildiyi orta əsrlərin tam əks olan bir yerdir. Burada Papa'nın mənzillərinin divarlarında, bədənlərində daxili müdrikliyin əksi olan zərifliyi təmsil edən fiqurların bilik toplama və bölüşmə anını görürük. Diqqət etsəniz, Rafaelin rəsmində heç bir adı yazılmadığını görəcəksiniz. Yeganə göstəricilər Platonun və Aristotelin əllərində tutduqları kitabların adlarıdır və bu fiqurların kim olduğunu onların hərəkətləri, geyimləri vasitəsilə başa düşə bilərik. Rəssam qrupu sola və sağa ayırıb ki, orta ön plan kifayət qədər boş olsun. O mənəcə bir neçə səbəbdən bunu edib. Rəsmin yuxarı hissəsindəki güclü ortaqanlarla aşağıdakı xətti perspektivi balanslaşdırmaq istəyib. O Platon və Aristotelin biləkanlarla enerkin irəliləməsinə yol açmaq istəyib. Ortada ön planda iki fiqur var. Diogen və qədim filosof Heraklit. O sanki sakitcə düşünür və nə isə yazır. Bu rəsimdəki digər fiqurların əksəriyyəti başqaları ilə ünsiyyətdədir, lakin bu adam yox. Deyəsən öz düşüncələrinə qərq olub. O mərmər blok üzərində yazır. Əslində onun xüsusiyyətləri olduqca tənha və düşüncəli şəxsiyyəti ilə tanınan böyük rəssam Mikaylancelo nun xüsusiyyətləridir. Rafael onun burada Sistin Kapellasındakı tavanındakı yaşayaq yeganbərlərlə eyni duruşda çəkib. Fərq isə yaşayanın yuxarı, Heraklitin isə qətiyyətlə aşağı baxmasıdır. Rafaelin böyük rəssam Mikaylancelo onu filosof Heraklit olaraq təcəssüm etdirməsi ehtiramını bildirməsi çox maraqlıdır. Heraklit fiquru əslində sonradan əlavə edilmişdir. Rafael freskanı tamamladıqdan sonra bir az nəm boya vasitəsilə bu fiquru əlavə edib. Onu da qeyd edək ki, Rafael özünü də rəsmə daxil edib. O birbaşa bizə baxır və bütün zamanların ən mühüm astronomlarının arasında dayanan qara papaqlı gənc fiqurdur. Bu məşhur astronomların arasında planetlərin hərəkəti haqqında nəzəriyyələr irəli sürən Ptolemei və mavi kürə tutan Zərdüşt də var. Rəssamın sənətkar kimi gördüyü orta əsri deyasından uzağıq. Bu zamanlarda rəssam tarixin ən böyük müttəfiqləri ilə bərabər mühim fikirləri ifadədən bir zialı sayılırdı. Burada heç bir təkrarlanma hissi olmayan onlarla fiqur var. Rafael də Leonardo'nun Son Şam yeməyi əsərindəki fiqurları qruplara bölüb, hər bir fiqur hansısa fiqurun yanına gəlir və fiqurların arasında asanlıqla hərəkət edir. Ən çox sevdiyim 2 fiqur Euklidin arxasındakı fiqurlardı. Biri ayağını ayağının üstünə qoyub, tələsik qeydlər yazır. Digər isə əyilib ona baxır. Burada gözəl səmimiyyət hissi var. Düşünürəm ki, bu istənilən universitetin dəhlisində gəzərkən görə biləcəyiniz bir mənzərədir. Fiqurların sərbəst hərəkəti üçün arxitekturada xətti perspektivdən diqqətli şəkildə istifadə edilib. Orta qanalı döşəmədə və ya dekorativ qəliblərdə görə bilərsiniz. Yəni buradakı fəzə illuziyası inanılmazdır. Yunan məndərinin necə də geri qaydırmış kimi görünməsinə baxın. Maraqlısı odur ki, əgər bu memarlıq quruluşu hər hansı bir qədim ənənəyə istinad edirsə, onda bu Roma nənəsidir. Çünki Yunanlar tunel anbarı quruluşundan istifadə etmirdilər. Bramante, Rafael və Mikelancela yaxınlıqda olan Caracalla hamamlarını, Maxentius və Konstantin bazilikasını görə bilərdi. Şəhərin hər yerində Rafaelin burada çəkdiyinə bənzəyən Roma memarlıq qalıqları var idi. Burada böyük bütpərəst müttəfiqlərinin Pantheonu qeyd etməsi çox qeyri-adi haldır. Bu adamların heç biri xristian deyildi. Afina məktəbinin qarşısındakı mübahisə kimi tanınan freskalara qısaca nəzər salaq. Bu freska ilahiyatı, ilahi olanı öyrənməyi təmsil edir. Buradakı fiqurlar müqəddəs və dünyəvi olaraq iki hissəyə bölünür. Gömbəzdə Tanrını görürük. Ondan aşağıda mandorlada İsadır və onun sağında Məryəm, solunda isə Vəftizçi Yahya var. Bir az aşağıda qızıl disk üzərində bir göyərcində var. O da müqəddəsdir. Birlikdə üçlüyə mələ gətirirlər. Qəhrçinin yanındakı kitablar İsanın həyatından bəhs edən 4 incil: Matta, Mark, Luka və Yəhya var. Ecəsgər buludsırasında peyğəmbərlər və müqəddəslər oturub. Onları tanımaq mümkündür. Məsələn Musa 10 əmri tutub. Aşağıda isə dini mərasim məsnasında möcüzəvi şəkildə İsanın bədəninə çevrilən çörək təsvir edilib. Çörək yerlə cənnət arasında əlaqə rolunu oynayır. Bu freskada cənnətlə yerin nə qədər ayrıldığını Və bu əlaqənin nə qədər vacib olduğunu görə bilərik. Aşağıdakı fiqurlar papalar, yepiskoplar, kardinallar və müxtəlif dini məzəhəblərin nümzüləridir. Kilsə ataları, Orta əsrlərin böyük şairi Dante-nin portretini də görə bilərik. Freskanın alt tərəfindəki fiqurlar ilahi birliyə çatıblar və üç tərəfdəki fiqurlar o ilahi birlikdən uzaqlaşmış kimi görünür. Ancaq onları geri qaytarmaq üçün cəhdlər edilir. Beləliklə, burada Papa 2 iyulun kitabxanası kimi fəaliyyət göstərən Stanza della Senyatura da bir salonda humanitar elmlərin bütün aspektləri qeyd edilib.